Çünkü nahi iki cürdür de. İki cürdür. Mesela bir defa üç balava deyirsən ki, uşağı var. Mənim balam, sən 150 kilogram daş kaldırma. Bir defa deyirsən ki, mənim balam, maşın sürürsən, kırmızı ışıqda keçmə. Ha, burada keçmə, burada da nahi edirsən ona. Orada kaldırma, o da nahi edirsən. Ancak bu iki nahide fark var axı. Birində mənası odur ki, 150 kilogram daş kaldırma, yəni kaldıra bilmərsən, heç qüdrətin yoxdur buna. Bu mümkün deyir olsun. Ama ikinci de ise deyir, kırmızı ışıkta kesme. Buna kudretim var ama deyir, olmaz. Ona göre yadınızda kalsın. Olmazın iki manası var. Bir de senden biri bir şey soruyor. Sen diyorsun ki bu olmaz. Mümkün deyir. Olmaz yani kudret yoktu buna. Ama ikinci defa yok. Kudretim var buna ama olmaz. Kanunla yasaldı. Şeriatla yasaldı. Bunlar ayrı ayrı meseledir. Şimdi Kur'an'da ki var. İlla ikraha fiddin. Dində məcburiyyət yoxdur ya. İndi bu yoxdur hansı yoxdurdandır? Yəni biz məcburiyyət eləyə bilərik. Allah bizə deyir ki, sizə haram eləm. Belədir, yoxsa heç məcburiyyət mümkündür. Allama Təbətəbəy Allah rəhmət eləsin deyir, məcburiyyət heç mümkündür. La ikraha fiddin o demək deyir ki, dində məcburiyyət olar, mümkündür, amma Allah bizə qadağan eləyib. Yox, dində məcburiyyət yoxdur, yəni mümkündür olsun. Necə dində məcbur eləyə bilərsən ki, dinin məsələləri üç yerə bölünür. Ya əqidədir, inancdır. Yaxşı, inanca necə məcbur eləyə bilərsən? İnanc ki, qəlbdir, içəridədir də. Min dəfə də biri dili ilə desə ki, məsələn, Həzrəti Rəsulullah haqdır. Amma ürəyində, qəlbində iman olmasa, sən də onu deməyə məcbur eləyə bilərsən də, ürəyinə məcburiyyət yoxdur, yolun yoxdur ona. Yaxşı, deməli inanc və əqidədə məcburiyyət yoxdur. Heç mümkün də deyir olsun. Yox, gəldi şəriət məsələlərinə. Şəriət məsələlərdə ya ibadatdır, ya da qeyri-ibadi əməllər. Yəni ona deyir ki, şəriətdə təvəssülat. Hə, yadınıza qalsın bu ibarələr, bu istilahlar. Ya şəriətdə var ibadat var, ya da təvəssülat. Ya təəbbüdüdür, ya təvəssülü. Ne demekti teabbudi, ibadet? İbadet o amellerdir ki orada gürbeten ilallah şart. Namaz, oruç, zekat, hac vs. Bunu deyir ibadet. Yaxşı, ibadette mecburiyet mümkündür. Ha? Nece mümkündür ki? Bütün ibadetlerin ortak bir şartı var ki, gerek tibün nefs, yani könül razılığıyla olur. İnsan məcbur eləsin ki namaz mı? Filan kəsin qorxusundan namaz qılıram. Namaz batıldır. Filan kəsin qorxusundan oruç tuturam. Oruç batıldır. Filan kəsin görə həccə gedirəm. Batıldır. Gəl yani, qurbətən ilə Allah ola. Burada harda məcburiyyət eləyəcəksən? Məcbur eləyəcəksən. Yaxşı. Oldu təvəssülat məsələsi. O necə? Onda da mümkündür axı məcburiyyət. Çünki muamilat bölümü ki var. Aqd iki tərəf arasında razılıq, ticarət. Bir nəfər evin satır, o biri alır. Bu evin satmağa razı olmalıdır, o da almağa razı olmalıdır. Her bir taraf məcbur olsa alışveriş batıldır, əqd batıldır. Evlilik məsələsi. Bu taraf da razı olmalıdır, o taraf da razı olmalıdır. Bir, her iki tarafın birində məcburiyyət olsa, könül razılığı olmasa batıldır. Yaxşı, harda məcbur eləyəcəksən və necə məcbur eləyəcəksən? Ona göre Allah'a təbə-təbəyə Allah rəhmət eləsin, çox gözəl buyurur. Deyir ki, la ikraha fiddin. Dində məcburiyyət yoxdunun mənası o deməkdir ki, yəni mümkündür dində məcburiyyət olsun. Əslində, vəla tənazau ayəsi də budur. Mübahisə eləməyin, çəkişməyin, didişməyin. Elə mənası da budur. Nəinki mümkündür, Allah bizə deyirsə haram eləm. Yox, heç mümkün də deyir əslində. Sadəcə, insan ağılla düşünəndə görür ki, bu mümkün də deyir. Yaxşı, mən səninlə nədə ixtilaf eləyəcəm? Dediğim gibi ya fikri məsələdirsə, burada hər öz alimə bildiyim əlimə müraciət. Əqidə məsələsidirsə, dəlillər var, dəlillər üzündən hər kəs axtarış aparmalıdır. Tarix məsələsidirsə, bax alimin araşdırmasına. Gör hansı alim daha dolğun, daha gözəl izah eləyibdir. Ya hansı məsələdir? Ona görə Allah Teala buyurur ki bizə ki bu işlərdən uzaq durun ki, bu işleri eləməyin ki, hətta qüdrətiniz aradan getməsin. Sonra buyurur ki, vasbiru, səbredin. Həqiqətən Allah səbredənlərlədir.